Salam, hər vaxtınız xeyir. Bu videoda sizinlə tam cəbri ifadələr bölməsinin 4-cü mövzusu, ifadələrin əddi qiymətinin hesablanması. Bu mövzu üzrə testlərin izahına baxacaq. Daha çox mövzu izahlarının gəlməsi üçün, daha çox paylaşımlar üçün kanala abunə olmağı və rəy yazmağı unutmayın, bəyənməyi də həmçinin. İndi isə başlayaq 1-ci sualdan. Deməli, sadə bir sualdır. A minus B fərqini bizə verib 2,2. 4A çıxılsın, 4B ifadəsinin qiymətini istəyir. 4A çıx, 4B ifadəsindən 4-ü mötərizə xaricdən çıxarsa, qalacaq A minus B. Bərabərdir. 4 vurulsun, A minus B-ni yerinə 2,2 yazırıq. Olur 8,8. A variantı. İkinci sual. Oxşar sualdır. X minus Y bərabərdir 6,5. 5X çıxılsın. 5Y ifadəsinin qiymətini tapın. 5-in mötərizə xaricdən çıxardır. Qalır X minus Y. Bərabərdir. 5 vurulsun. X minus Y-in yerinə 6,5 yazırıq. 5 vur 6,5 edəcək. 32,5. Deməli, D variantı. 3x bərabərdir mənfi 1 olduqda bu ifadənin qiymətini hesablayın. X-i mənfi 1 verib gətirib ifadə x-in yerinə mənfi 1 yazırıq. 3 vurulsun mənfi 1-in üstü 6. 11 vurulsun mənfi 1-in kubu. 9 vurulsun mənfi 1-in üstü 7. Bərabərdir. Mənfi 1 üstü 6. Yəni mənfi ədədin cüt dərəcənin qüvvəti müsbət edir. Elə müsbət 1 eləyəcək. Mənfi 1-in kubu mənfi 1 eləyir. Mənfi ədədin tək dərəcənin qüvvəti mənfi eləyir. Mənfi 1. Mənfi 11-dir mənfi 1-ə vuranda müsbət 11. Deməli, burada mənfi 1 üstü 7 tək dərəcə olduğu üçün elə mənfi 1 eləyir. 1-i 7 dəfə özünə vuranda 1 eləyir də. Mənfi 1. 9 da mənfi 1-ə vuranda mənfi 9. Deməli, 3 plus 11 eləyir 14. 14-dən 9-un çıxanda 5. 3A. A plus B bərabər 4 olarsa bu ifadənin qiymətini hesablayın. Mötərizəni vurub açırıq. A-nı B-yə vururuq. A, B. Üstə gəl. A-nı müsbət 2-yə vururuq. Müsbət 2A. 2-ni B-yə vururuq. 2B. 2-ni 2-yə vururuq. 4. Çıxılsın. İmdi bu minusu yazıram. A-nı B-yə vururuq. A, B. A-nı mənfi 2-yə vururuq. Mənfi 2A. Mənfi 2-ni B-yə vururuq. Mənfi 2B. Mənfi 2-ni mənfi 2-yə vururuq. Müsbət 4. Mötərizənin qarşısında mənfi işarəsi olduğu üçün mötərizənin sonunda içindəkilər işarəsini dəyişir. Üstə gəl 2A, üstə gəl 2B, çıxılsın 4 olur. Bərabərdir. AB-nin biri müsbət, biri mənfi gedir. 4-ün biri müsbət, biri mənfi gedir. 2A üstə gəl 2A, toplayanda eləyər 4A. 2B üstə gəl 2B, toplayanda eləyər 4B. 4-ü də mötərizə xaricdən çıxardıq. A plus B qalır. 4 vurulsun. A plus B-nə bizə 4 vermişdi. 4 vur 4 eləyir 16. C variantı. 5-də. A bərabərdir mənfi 4,2. B bərabərdir 2,1. C bərabərdir 3 olarsa bu ifadənin qiymətini hesablayın. Yerinə yazırıq. 3 vurulsun. A-nı yerinə yazırıq. Mənfi 4,2. 5 vurulsun. B-ni yerinə yazırıq. 2,1. 6 vurulsun. C-nin yerinə 3 yazırıq. Bərabərdir. Müsbəti mənfiyə vuranda mənfi eləyir. Deməli, 3-ü 4,2-yə vuranda 12,6. 3-ü 2-yə 6, 3-ü 4-ə 12, 12,6. 5-i 2,1-ə vuranda 5-i 2-yə 10, 1-ə vuranda 10,5. Çıxılsın, 6-ı 3-ə vuranda 18. Mənfi 12,6, 10,5. Bunlar toplanır da. Mənfi, mənfi, 10 toplanır, işarə mənfi olur. 12, 16, 10, 5 toplasa 6-ın üstə 5 gələndə 11, 1 yadda, 2-ın üstə 0, 2, 1 də yadda 3, 1-ın üstə 1, 2. Aha, eləyir mənfi 23, tam 10-da 1. Çıxılsın 18. Yenə toplanacaq, işarə mənfi olacaq. 18-ın toplasaq bunu, 8-ın üstə 3, 11, 1 yadda, 2-ın üstə 1, 3, 1 də yadda 4. 41 tam 10-da 1. Mənfi 41 tam 10-da 1. D variantı. 6-da.
ABC ədədlərini verib, deyir ki, bu ifadənin qiymətini tapın, yerinə yazırıq. 3 vurulsun. A-nı yerinə yazırıq 4,1. 4 vurulsun. B-nı yerinə yazırıq mənfi 6,1. 7 vurulsun. C-nı yerinə yazırıq 3,2. 3-ü 4,1-ə vuranda 12,3. Mənfini mənfi vuranda müsbət edir. 24,4. 4-ü 1-ə 4, 4-ü 6, 24. Çıxılsın. 7 dəfə 2, 14. 1 yadda 7 dəfə 3, 21. 1 yadda 22. 22,4. Demə, bunlar toplanda 36,7. Çıxılsın 22,4. 36,7-dən 22,4 çıxan deməyəcək. 14,3. Y variantı. N bərabərdə 3/1, N bərabərdə mənfi 5-də 2 olduqda 5N çıx, M çıxılsın 2N plus 1 ifadəsinin qiymətini tapın. Əvvəlcə mötərizəni vurub açırıq. 5N-ə vururuq, edir 5N. 5M-ə vururuq, 5M. Çıxılsın 2N-ə vururuq, 2N. 2-ni mənfi 1-ə vururuq, mənfi 2. 5N çıx, 2N, edir 3N. Çıxılsın 5M, minus 2. 5N-in 2N-i çıxdıq, edir 3N. Bərabərdir, 3 vurulsun. İndi N-in yerini 3-də 1 yazırıq. 5 vurulsun, M-in yerini də mənfi 5-də 2 yazırıq. Minus 2. 3-lər ixtisar getdi. 5-lər də gedir. Mənfi də mənfiyə vuranda müsbət edir. Burada qalır müsbət 2, minus 2. 2-lər də gedər, qalar 1. Cavab Y. 8-də N 2-də 1, N mənfi 3-də 2 olduqda bu ifadənin qiymətini tapın. Yenə mötərizədən vurub açırıq. 3-ünə vursaq 3-in. 3-ü 2-mə vursaq 6-in. Çıxılsın. 5-ə vursaq 5-ə. Mənfi 5-ə mənfi 2-yə vursaq müsbət 10. 3-ə çıx 5-ə mənfi 2-ə. Üstə gəl 6-ə. Üstə gəl 10. Bərabərdir. Mənfi 2 vurulsun. N-i yerinə 2-də 1 yazırıq. 6 vurulsun. M-i yerinə mənfi 3-də 2 yazırıq. Üstə gəl 10. Bərabərdir. 2-lər ixtisar gedir. Burada qalır mənfi 1. 6-nin 3-ü ixtisar getsə 2. 2 vur mənfi 2, mənfi 4 eləyəcək. Üstə gəl 10. Mənfi 1 çıx 4, mənfi 5 eləyir. Mənfi 1 çıx 4, mənfi 5 üstə gəl 10. Müsbət 5. B variantı. AB plus C kvadrat 0,5 olsa bu ifadənin qiymətini tapalım. Mötərizədən vurub açırıq. A-nı B-yə vursaq AB. A-nı C-yə vursaq AC. C-ni B-yə vursaq BC. C-ni C-yə vursaq C kvadratı. Üstə gəl, A-nı B-yə vursaq AB. A-nı mənfi C-yə vursaq mənfi AC. Mənfi C-ni B-yə vursaq mənfi BC. Mənfi C-ni mənfi C-yə vursaq müsbət C-nin kvadratı. Aha. AC-lər islah oldu. Biri müsbət, biri mənfidir. BC-lər islah oldu. Biri müsbət, biri mənfidir. AB ilə AB-ni toplasaq. Eləcə 2AB. C kvadratını C kvadratı toplasaq 2C kvadratı. 2-ni mötərizə xaricini çıxardırıq. Qalır AB üstə gəl C-nin kvadratı. 2 vurulsun. AB plus C kvadratı bizə 0,5 verib. 2-ni 0,5-ə vursaq eləyər 1. Y variantı. 10. AB plus C kvadratı bərabərdir 1 olarsa, bu ifadənin qiymətini tapın. A-nı B-yə vururuq AB. A-nı mənfi C-yə vururuq mənfi AC. Mənfi C-ni B-yə vururuq mənfi BC. Mənfi C-ni mənfi C-yə vururuq müsbət C-nin kvadratı. İndi bunu vurub açırıq. A-nı B-yə vururuq AB. A-nı C-yə vururuq AC. C-ni B-yə vururuq BC. C-ni C-yə vururuq C kvadratı. AC-lər getdi. BC-lər getdi. AB üstə gəl AB eləyəcək 2AB. C kvadrat üstə gəl C kvadrat eləyəcək 2C kvadrat. 2-ni də çıxardırıq mötərizə xaricinə. Qalır burada AB. Üstə gəl burada qalır C-nin kvadratı. 2 vurulsun. AB plus C kvadratını bizə 1 verib. 2-ni də 1-ə vursaq eləyəcək 2. Cavab D variantı. 11. A kvadrat plus B kvadrat bərabərdir 101. A üstə gəl B bərabərdir 13 olduqda AB-ni tapın. A üstə gəl B-ni də aça bilərik kvadratını və yaxud da köməkçi düsturda aça bilərik.
A kvadratı üstə gəl B kvadratı. Köməkçi düstur necə idi? A üstə gəl B-nin kvadratı çıxılsın 2AB. Bu köməkçi düsturdur. A kvadrat plus B kvadratın yerini yazıram 101. A üstə gəl B-nin yerini 13 yazıram. 13-ün kvadratı çıxılsın 2AB. 101 bərabərdir. 13-ün kvadratı 169 çıxılsın 2AB. Mənfi 2AB-ni sola keçirəm, müsbət 2AB. 101-i sağa keçirəm, mənfi 101. 2AB bərabər 169-dan 101 çıxırıq, 68. 68-i 2-yə bölsəm, AB olur 34. C variant. 12-də A üstə gəl, B 10 verib. A vur B bərabərdir, mənfi 7. A kvadrat plus B kvadratını tapın. Yenə köməkçi düstur. A kvadrat plus B kvadratına çalışırım. A üstə gəl, B-nin kvadratı çıxı 2AB-dir. Bu bizim düsturumuz. İndi yazırıq yerinə. Bərabərdir. A üstə gəl, B-nin yerinə 10 yazıram. 10-un kvadratı. 2 vurulsun, AB-nin yerinə mənfi 7 yazıram. Deməli, 10-un kvadratı eləyəcək 100. Mənfi 2-ni mənfi 7-yə vuranda müsbət 14. Eləyəcək 114. Y variantı. 13. X bərabərdə 3-də 2, Y bərabərdə mənfi 3-də 2 olarsa, bu ifadənin qiymətini tapın. Baxın, bu düstur açılışıdır. Bunu bir az qruplaşdırıb yazacağım. Baxın, 8 Y kubunu birinci yazıram. Sonra ikinci mənfi 12 X Y kvadratını yazıram. Müsbət 6 X kvadratı Y yazıram. Çıxılsın X-in kubunu yazıram. Bərabərdir. Baxın, bu A çıx B-nin mötərizə kubunun açılışıdır. A çıx B-nin mötərizə kubu. Baxın, 7-ci düstura fikir verin buradan. A kubu çıx 3A kvadratı B, 3AB kvadratı çıx B kubu. Bax, bu açılışı verib bizə. Biz bunu A çıx B-nin kubu kimi yığmalıyıq. Bu nəyin kubudur? 2Y-in. A 2Y-dir. Bu nəyin kubudur? X-in kubudur. Yəni, bu 2Y-X-in kubunun açılışıdır. A çıx B-nin mötərizə kubunun açılışıdır. Bax, bunu 7-ci düsturunu açanda bunu verəcək bizə. İndi yerini yazırıq. 2-yə vurulsun. Y-nin yerinə mənfi 3-də 2 yazırıq. Mənfisini verdim önə. Çıxılsın, X-in də yerini 3-də 2 yazırıq. Mənfi 3-də 4. 2-ni 2-yə vuranda 4 edir. Mənfi 4 bölü 3. Çıxılsın, 3-də 2-nin kubu. Mənfi 3 qalır, sürətlə toplam. Mənfi 4-də mənfi 2-ni toplarım, mənfi 6 3 eləyir. Kubu. Mənfi 2-nin kubu. Mənfi 2-nin kubu mənfi 8 eləyir. A variantı. 14-də x-y verib, deyir, bu ifadənin qiymətini tapın. 13-ün eyni şəkildə. Bunların hədlərin yerini dəyişək, düsturu daha yaxşı görə bilmək üçün. Birinci x kubunu yazırıq. X-in kubu. Çıxılsın. 9x kvadratı y. Üstə gəl 27x y kvadratı. Çıxılsın 27 y-in kubu. Aha. İndi baxsa bu a çıx b-nin mötərizə kubunun açılışıdır. 7-ci üstə baxın a kubu çıx 3a kvadratı b, 3ab kvadratı çıx b kubu. Bax, bu açılışdır. Bunu a çıx b-nin kubu kimi yığırıq. Yəni, bu x-in kubudur. X çıx. Bu da 3y-in kubudur. Bu x-in kubudur. Bu da 3y-in kubudur. X çıx y-in, 3y-in mötərizə kubunun açılışıdır. X-in yerinə mənfi 2-də 3 yazırıq. 3 vurulsun. Y-in yerinə 2-də 3 yazırıq. Kubu. Mənfi 2-də 3. Çıxılsın 2-də 3. 3-ə vursam 9. Kubu. Mənfi 2-də mənfi 3 üstə gəl 9, mənfi 12 eləyir. Yəni, bunlar toplanır, şari mənfi olur. Kubu. 12 bölü 2 mənfi 6-nın kubu. Mənfi 6-nın kubu da mənfi 6-nın üstə öz-üzünə vursam, mənfi 216 B variantı. Deməli, 15-də. Px çox hədir üçün Px üstə gəl Px plus 1. Bərabərdir. 3x kvadratı çıxılsın, x üstə gəl 2 olarsa, P1 plus P3 bərabər 2 bərabərliklər ödənirsə P1-i tapın. Deməli, burada
P1. Əvvəlcə x-in yerinə 1 yazırıq. X-in yerinə 1 yazırıq. X-in yerinə 1 yazsaq, bu olur. P1. X-in yerinə 1 yazdıq. P 1 plus 1, 2. X-in yerinə 1 yazsam. 3 vur 1, çıx 1, üstə gəl 2. 3-ü 1-ə vuranda 3. 3-dən 1-in çıxanda 2. 2-nin üstə 2 gəlində 4 eləyir. Bu oldu 4. İndi x-in yerinə 2 yazırıq. X-in yerinə 2 yazsaq, bu olur P2. X-in yerinə 2 yazdıq, P2 üstə gəl. X-in yerinə 2 yazsam, 2 plus 1, 3. P3. Bərabərdə 2 yazırıq. 3 vurulsun, 2-nin kvadratı 4. Çıx, 2, üstə gəl, 2. 2-lər gedir, elə 12 eləyir. Bizə P1 plus P3 cəmi verdiyi üçün, gəlin buradan biz bunları alt-alta toplayaq. P1 plus P3 cəmi yazsın, onu əvəz edək. Və yaxud da alt-alta çıxa bilərik. P2-lər yedəcək, P1 çıx, P3 olacaq. P1 plus P2-də 2-də sistem tənqiqdən yaza bilər. Yəni, fərqli üsullarına yazmaq olar. Alt-alta toplayıram mən. P1, üstə gəl. P2-lə P2-ni toplayanda 2P2. Üstə gəl, P3. Bərabərdir. 2-lə də, 12-lə də 4 toplasam, 16. İndi baxın. P1 üstə gəl, P3 cəmini bizə 2 veribdir. Yerini 2 yazacağım. P1 plus P3-ün yerini 2 yazıram. 2 üstə gəl, 2 vurulsun P2. Bərabərdir 16. 2 vurulsun P2 bərabərdir. 16-dan 2-ni çıxıram, 14. P2 bərabərdir 14-ü 2-yə bölürəm, 7. Amma bizə nə lazımdır? P1 lazımdır. Ona görə birinci tənlikdə yerini yazıb. Yazıram P1. Üstə gəl. P2-nin yerinə 7 yazıram. Bərabər 4-ə. P1-i tapsam buradan. 4-dən 7-ni çıxıram. Mənfi 3. Olur 15-də C var. X çıxı girik bərabər 0,19 olarsa bu ifadənin qiymətini tapın. Deməli, X çıxı girikin yerinə yazırıq 0,19. Üstə 1 vurulsun. X çıxı girik 0,19-da. Y çıxı X bunun əksidir daha. Olacaq mənfi 0,9. Və yaxud da B edə bilər. Bunu mənfiyə vururam. Mənfi 40. Üstə gəl Y bərabərdir. Mənfi 0,9. Yəni Y çıx X deməkdir bu. Y çıx X mənfi 0,9-dur. Bərabərdir. 0,9. 0,9-u 3-ə bölsəm, mənfi 0,3 eləyəcək. 9 bölü 3, 3 eləyir də mənfi 0,3. 0,9 çıx 0,3 eləyir 0,6. Burada cavab 0,6. 17. X plus Y 0,6 olarsa bu ifadənin qiymətini tapın. Deməli, burada nə edirik? Baxın, mənfi X, mənfi Y. Mənfi X və mənfi Y-də mənfini mötərizə xaricdən çıxarsam, bunlar plusa çevriləcəkmi? Mənfini verdim mötərizən qarşısında, bunları dəyişdim. Olar belə yazmaq. X plus Y-in yerinə yazıram 0,6 çıxılsın. 2-də 1 vurulsun. Yenə X plus Y-in yerinə 0,6 yazırıq. 0,6 çıxılsın. 0,6-nı 2-yə böləndə 0,3. 0,6-nı 0,3 çıxsam 0,3 eləyəcək. Burada cavab 0,3. 18. X bərabərdir mənfi 20-də 1 olduqda bu ifadənin qiymətini tapın. Birinci, X çıxılsın 5-in kvadratını açırıq. İkinci düzdən A çıx B-nin kvadratı kimi. A kvadrat çıxı 2A, üstə gəl B kvadratı. A kvadratı, yəni X-in kvadratı. Çıxılsın 2AB. 2 vur X, vur 5. 2-nin X-da 2X, 5-ə vursam 10X. Üstə gəl B kvadratı, yəni 5-in kvadratı. 25. Mənfi X-i 10-a vursam, mənfi 10X. Mənfi X-i X-ə vursam, mənfi X-in kvadratı. X-in kvadratı, mənfi X-in kvadratı. İslah olur. Mənfi 10x, mənfi 10x eləyir, mənfi 20x, üstə gəl 25, mənfi 20 vurulsun, x-in də yerinə mənfi 20-də 1 yazıram, 20-də 1, üstə gəl 25, mənfi 20-nin də mənfi 20 gedir, müsbət 1 qalır, üstə gəl 25, deyir 26, 18-də 26, 19-da. C bərabərdir, mənfi 8-də 1 olduqda bu ifadənin qiymətini tapın.
Əvvəlcə 2 minus y-nin kvadratını müxtəsər vurma düsturuna görə, yəni ikinci düstur a çıx b-nin kvadratını açırıq. A kvadratı, yəni 2-nin kvadratı 4, 2ab. 2 vur 2, 4, onda s-yə vuranda 4s. Üstə gəl b kvadratı, yəni s-nin kvadratı. İndi mənfi s-nin mötəzinsini vurub açırıq. Mənfi s-nin s-yə vursan mənfi s-nin kvadratı, mənfi s-nin müsbət 4-ə vursan mənfi 4s. S kvadratlar islah olur. Mənfi 4s-də mənfi 4s. Eləyir mənfi 8s, üstə gəl 4. Mənfi 8 vurulsun, s-nin də yerinə mənfi 8-də 1 yazıram. Üstə gəl 4. Mənfi 8-lər ixtisar gedir, qalır müsbət 1, üstə gəl 4. Bərabərdir 5. 19-da cavab. 20-də. A-nı, B-ni verib, deyir, bu ifadənin qiymətini tapın. Bu düsturdur. A üstə gəl B-nin mötərizə kvadratının açılışıdır. A üstə gəl B-nin mötərizə kvadratının açılışıdır. Çıxılsın. Burada mənfi 7-nin mötərizə xaricinə çıxarsa, qalacaq müsbət A üstə gəl B. Mənfi 7-ni A-ya vursa mənfi 7-də, mənfi 7-ni B-ya vursa mənfi 7-B eləyir. Üstə gəl 1. Bərabərdir. İndi A üstə gəl B-ni hesablayaq yuxarıda yerinə yazaq. Deməli, A üstə gəl B bərabərdir. A 4 tam 13-də 5, üstə gəl B-də 2 tam 13-də 8. 4 tamın 2 tam eləyir, 6 tam. 13-də 5-də 13-də 8-i toplasam, 13-də 13 eləyir. 13-də 13 1-dir, bu da 6-dır. 6 ilə 1-də eləyir, 7 tam. Yəni, 7-dir. A üstə gəl B 7-dir, yerini 7 yazırıq. A üstə gəl B-ni 7 yazırım. 7-nin kvadratı çıxılsın. 7 vursun, A üstə gəl B-nin yerinə 7 yazıram. Üstə gəl 1. 7-nin kvadratı 49, 7 vur 49. 49 çıx, 49, 0, qalır 1. Cavab 1. 21. A və B-ni verib, deyir, bu ifadənin qiymətini hesablayın. Deməli, ikinci düsturdur bu. A çıx B-nin mötərizə kvadratına çalışırdı. Yazırıq A çıx B-nin kvadratı. Mənfi 3 mötərizə xaricini çıxardıram. Qalır A çıxılsın B. Mənfi 3 ayı vuranda mənfi 3 ayı, mənfi 3 mənfi B vuranda müsbət 3 B eləyir. Plus 2. İndi A çıx B-ni hesablayaq yuxarıda. A çıx B bərabərdir. A-mız 1 tam 7-də 3-dür. Çıxılsın B-miz mənfi 1 tam 7-də 4-dür. 2 dənə mənfi mötərizin açanda plus olacaq. 1 tam, tamlar 1 toplar. 1 tam eləyir 2 tam. 7-də 3-dən 7-də 4 toplarım, eləyir 7-də 7. 7-də 3-dən 7-də 4 toplarım, 7-də 7. 2 tam bu, 7-7-də 1 tam. 2 tam, 1 tam, eləyir 3 tam. Deməli, A çıx B 3-dür. A çıx B-ni 3 yazırıq. 3-ün kvadratı çıxılsın. 3 vurulsun 3. Üstə gəl 2. 9 çıx 9, 0, 7. Qaldı burada 2. Burada cavab 2 olur. 22. X, Y-i verib, bizə deyir, X kvadrat çıx, Y kvadrat ifadəsinin qiymətini. 22-də X kvadrat çıx, Y kvadrat. Üçüncü düsturə görə A kvadrat çıx, B kvadrat, A çıx, B üstə gəl, B deyir. Yəni, X kvadrat çıx, Y kvadratını açırıq. X çıx, Y, X plus Y-lə. Bu X, yazıram X, yəni 3 üstü 15, üstə gəl, 3 üstü mənfi 15. Çıxılsın Y, Y-də budur. 3 üstü 15. Çıxılsın 3 üstü mənfi 15. İki çıxılsın Y-i yazdıq. İndi X plus Y-i yazırıq. X-in yerinə bunu yazıram. 3 üstü 15. 3 üstü mənfi 15. Üstə gəl. Y-in yerinə bunu yazıram. 3 üstü 15. Çıxılsın 3 üstü mənfi 15. İki üstə gəl Y. İki çıxılsın Y. Bunlar böyük mötərizələrimizdir. Aha. Burada mötərizənin açanda çıxılsın. Bu plusa çevirir mötərizənin açanda. İndi baxın. 3 üstü 15, 3 üstü 15. Biri müsbət, biri mənfi silah oldu. Bu mötərizədə isə bunlar silah olur. 3 müsbət, 3 üstü mənfi 15, mənfi 3 üstü mənfi 15 silah oldu. 3 üstü mənfi 15-in 3 üstü mənfi 15 toplayanda 2 dənə 3 üstü mənfi 15 eləyir. 3 üstü 15-in 3 üstü 15 toplamında 2 dənə 3 üstü 15 eləyir. Deməli, 2-ni 2-yə vururuq 4. 3 üstü mənfi 15-i 3 üstü müsbət 15-ə vursam, 3 üstü 0 olacaq.
3 qalır, üstlər toplanır. Mənfi 15 ilə müsbət 15, 0. 4 vursun, 3 üstü 0, 1-dir. Cavab olacaq 4. 23x üstə 1 olduqda bu ifadənin qiymətini tapın. Deməli, bura baxsaq. X plus 3, x çıxış kvadratlar fərqidir. A çıx B, A üstə gəl B. Bizə A kvadrat çıx B kvadratını verir. X-i yazırıq. X plus 3, x çıxılsın 3. Bizə verir x-in kvadratı. Çıxılsın 3-ün kvadratını. A üstə gəl B, A çıx B. Bizə verir A kvadratı, çıx B kvadratını. Bu isə bizə 5-ci üstürə baxın. A kubu çıx B kubuna çalışırdı. A çıx B, A kvadratı. Üstə gəl A, B üstə gəl B kvadratı. A kubu çıx B kubuna çalışırdı. Yəni, x-in kubu çıxılsın 2-nin kubunun açılışıdır. Bu ikisi kvadratlar fərqidir, bu ikisi də kublar fərqidir. 2-i x kvadratına vururam, x-in kubu. Çünki kvadratı 9 edir də. X-i 9-a vururam, mənfi 9x. Çıxılsın x-in kubu. 2-nin kubu 8 edir, bu da mənfi, bu da mənfi üstə gəl 8. X kubu 1 müsbət 1 mənfi islah gedir. Qalır mənfi 9 x üstə gəl 8. Bərabərdir. Mənfi 9 vurulsun. X-in yerini 3-də 1 yazırıq. Üstə gəl 8. Mənfi 9-u 3-ə bölsəm mənfi 3 üstə gəl 8. O da olur müsbət 5. 24. X vurulsun. X plus 2, X minus 2. Üçüncü üstür. A çıx B, A üstə gəl B. A kvadrat çıx B kvadratına çalışırdı. Onda bu bizə verəcək. X-in kvadratı çıxılsın 2-nin kvadratına. Bu isə 5-ci üstünün açılışıdır. Kublar fərqinin açılışıdır. Yığırıq düsturu. A kubu çıx B kubudur. Yəni, x-in kubu çıxılsın 3-ün kubudur. Düsturları tətbiq etdik. 2-in kvadratı 4 eləyir. 3-ün kubu da 27 eləyir. X-i x kvadratına vuranda x-in kubu. X-i mənfi 4-ə vuranda mənfi 4 x. Çıxılsın x-in kubu. Mənfi bu da mənfi üstə gəl 27. X kublar gedir. Qalır mənfi 4x üstə gəl 27. Mənfi 4 vurulsun x-in yerinə 4-də 1 üstə gəl 27. 4-də gedir. Mənfi 1 üstə 27 gələndə eləyir 26. Burada cavab 26. 25. Diaqramda x dəyişənin aslı ax kvadrat üstə gəl bx üstə gəl s çox hadisinin əmsalları verilib. A, B, S əmsalları verilib. Bu çox hadini yazın. X bərabər 5 olduqda qiymətini hesablayın. Deməli, çox hədimiz ax kvadrat plus bx plus c-dir. Diaqrama baxaq. A neçədir? 4. B neçədir? 1. C neçədir? 3-dür. Çox hədini deyir yazın. Yazırıq yerini. A-nın yerini 4 yazıram. 4x kvadratı. B-nin yerini 1 yazıram. 1x. C-nin yerini 3 yazıram. Çox hədini yazdıq. İndi x bərabərdir. 5 olduqda qiymətini hesablayın. İndi x bərabərdir. 5-dir. X-in yerinə 5 yazırıq. Bax, bu çox ədlidə. 4 vurulsun 5-in kvadratı. Üstə gəl 5, üstə gəl 3. 4 vurulsun 5-in kvadratı 25. Üstə gəl. 5-i üst gələndə 8. 4-i 25-ə vursam 100. Üstə gəl 8. 108. 25-də 126 yenə 25-in eyni şəkildədir. Ax kvadrat plus bx plus c çox hadisinin əmsalları verib ABC. X bərabər 4 olduqda hesablayın. Diaqrama baxaq. A bərabərdir 5-dir. B bərabərdir 1-dir. C bərabərdir 2-dir. Çox hadimiz ax kvadrat üstə gəl bx üstə gəl c-dir. Yazırıq yerini. A-nın yerinə 5. 5x kvadratı, b-nin yerinə 1 yazırıq. 1 x, c-nin yerinə 2 yazırıq. 2. Çox hədini aldıq, deyir x 4 olduqda hesablayın. X-in yerinə 4 yazıb hesablayırıq. 5 vurulsun 4-ün kvadratı. Üstə gəl 4, üstə gəl 2. 5 vurulsun 4-ün kvadratı 16. 4-ün 2-ni toplasam 6. 5-i 16-ya vursam 80. Üstə gəl 6. Bərabərdir 86-ya. Deməli, burada cavab olur 86. Deməli, bu mövzunun da sonuna gəldik.
Növbəti videoda isə ifadənin ən kiçik və ən böyük qiymətinin tapılması. Bu mövzuda testlərin izahını verəcəm. Kanalı izləməkdə qalın. Növbəti videolarda görüşünə dək sağ olun.